Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Gəncə Dəmir Yol Vağzalına yaxın bir ərazidə deməli 2 mərtəbəli binanın birinci mərtəbəsinə konkretni 2 otaqlı plus mini otaq var. Bax belə bir mənzilin qiyməti 35 min manatdır. Bağışlayın. Qiymətində mən bildiyimə görə razılaşma olmalıdır. Hal-hazırda otaqlardan birini göstərirəm. Bax bu qarşıda gördüyünüz otaq birinci otağa nisbətən bir balaca böyükdür. Yəni hardasa 5-in 4-ədir, ancaq birinci otaq 4-ün 4-ədir. Mini otaq dediyimi eyni zamanda əl damı kimi bax buranı nəzərdə tuturam. Bax belə bir mənzilin, iki otaqlı mənzilin qiyməti 35 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Çox yaxınlıqdan 2, 4 və 9 A nömrəli marşrutlar işləyir. Bundan başqa bax bu mənzillərin sənədi bildiyiniz kimi asan çıxarış olur. Yəni asan xidmətli alqı-satqı edən sənəddir. İndi isə mən sizə deməli ikinci otağı göstərirəm. İndi isə mətbəxə keçirəm. Bax mətbəxi həqiqətən böyükdür, yəni qapıdan giriş hissəsində yerləşir. Mətbəx hardasa 3-ün 4-ədir, yəni bax bu cürdür. Mətbəx yenidən mən sizə mətbəxini göstərirəm. Bura isə hamamıdır. Bax belə bir iki otaqlı mənzilin qiyməti 34-35 min manatdır. Qiymətində mən bildiyimə görə razılaşma olmalıdır. Sizlərə uğurlar.